bütün dövlət qurumlarına ərizələr də vermişəm. 4 ildən çoxdur mən qapı qalmayan döymüşəm. O qapı qalmayıb ki mən döymüşəm. Bu yaxınlarda da Ədliyyə Nazirliyinə ərizə ilə də müraciət eləmişəm. Danışmışam da Aynur xanım Sabitova məni qəbul elədi. Mənə dedi ki biz qarışa bilmərik, amma mən sənə vəkil verə bilərəm. Oğlumun yanına vəkil göndərə bilərəm. Mənim bu bundan qabaq 2 vəkil olub da oğlumun içində. Onlar nə ediblər ki? Vətəndaş Kəmalə Qasımova oğlu Fərid Qasımovun şərlənərək həbs edildiyi iddiası ilə Məhkəmə Hüquq Şurası qarşısında etiraz aksiyası keçirib. O bildirir ki, övladı Səbail rayon polis idarəsində fiziki zorakılığa məruz qaldığı üçün hədə qorxu yolu ilə 58 min manat pul tələb etdiyinə dair sənədə imza çəkib. Deyir ki, oğlunun səhhətində problem olması, ilk məhbusluq olması və ailənin evini sataraq sözü gedən məbləği ödəməsinə baxmayaraq, Fərid Qasımova 12 il azadlıqdan məhrum etmə cəzası verilib və bununla bağlı aidiyyatı qurumları olan müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Bildi ki, döymədiyim qapı qalmayıb. Bütün dövlət qurumlarına müraciət eləmişəm oğlumun o haqsız yerə həbsi ilə əlaqədar. Cənab Vilayət Eyvazovun qabulunda olmuşam. Şəxsən məni özü qabul eləyib 3 il bundan qabaq. Deyib ki, mən sən ziyan ödəmisən, o göstəriş verərəm, oğlumu həbsdən buraxdıraram. Mehriban xanımın qabulunda olmuşam. Fuad Ələsqarovun qabulunda olmuşam. Bu yaxınlarda Ədliyyə Nazirliyinin yanında mətbuat işçiləri ilə aksiya keçirtdim. Məni insan resursları və ictimaiyyətlə əlaqədar idarəsinin rəisi Aynur xanım Sabitova qəbul elədi. Mən hakimlər Mahmud Ağalarov və Faiq Qasımovla qeyri-objektiv hökm qərarına həm Ədliyyə Naziri, həm Məhkəmə Hüquq Şurasının sədri Cənab Fikrət Məmmədova şikayət etsəm də, Aynur xanım mənə bildirdi ki, hakimlərin çıxartdığı qərarlara müdaxilə edə bilməz Fikrət müəllim. Nə mən, nə də Fikrət müəllim sənin bu üşvə kömək eləyə bilmərik. Necə olur ki, Cənab Fikrət Məmmədov hakimlərin seçilməsində, onların intizam məsuliyyətinə cəlb olunmasında əsas rol oynaya bilir, amma vətəndaşın şikayətinə baxa bilmir. Mən həmçinin Ədliyyə Naziri yanında İctimaiyyə Komitəsinin sədri Hüquqşünas Çingiz Qanizadəyə oğlumun işi ilə obyektiv baxılması üçün müraciət etdim. Çingiz müəllim də məhkumların hüquqlarının pozulması ilə bağlı bir təşkilatın sədridir. Olmasına baxmayaraq, mənə heç bir köməkli eləmədi. İndi də mənə daim kömək olan mətbuat nümayəndələrlə gəlmişəm Məhkəmə Hüquq Şurasının sədri olan Cənab Fikrət Məmmədovun qabuluna. Bu plakatda olan adları olan 14 şura üzvlərinin kim çıxıb mənim bu problemi dinləyəcək? Mənə hüquqi yardım yox, humanizm prinsiplərinə riayət edən məhkəmə orqanı lazımdır. Adları bu plakatda olan şura üzvlərini demək olar ki, çox hissəsi məhkəmə sədrləridir. Elə onlara səslənərək demək istəyirəm. Oğlum Qasımov Fərid İlham oğlu 2018-ci ildə sifarişlə həbs olunub. O həbsdə olan zaman biz qondarma ziyanı evimi satıb ödəmişəm, barışıq əldə etmişəm, zərər çəkmişlər. İlk məhkumluğuna baxmayaraq mənim oğlumun xəstəliklərini nəzərə alıb oğlumu ev dustaqlığına Sabahil məhkəməsi hakim Anar Tanrı verdiyi buraxdı. Bu da onun qərarı. Baxın, bu qərar mənim oğlumun işindən götürülüb itirilib. Orada o qeyd elədi ki, ilk məhkumluqdır, zərər çəkmişlə barışıq ərizəsi var, uydurulmuş ziyan ödənilib. Bu yüngülləşdirici amilləri cənab hakim Anar Tanrıverdiyev gördü və mənim oğlumu ev dustaqlığına bıraxdı. Sonra deməli proses verildi bu işə görə, dustaqlığına çıxandan sonra. 3 gündən sonra apellyasiya səmayəl məhkəməsi bu qərarı qüvvədə saxladı. Oğlum 10 ay ev dustaqlığına bıraxıldı. Əgər bu iki hakim bu yüngülləşdiricini görür, mənim oğlumu ev dustaqlığına bıraxır, bilir ki, işin içində heç nə yoxdur. Biz bu Mahmud Ağalarovla Faiq Qasımov, bunlar görmürlər, onlar görmək istəmirlər. Görmək istəmirlər ki, burada yüngülləşdirir, mənim oğlumun günahı yoxdur. Hələ də o 10 ay, oğlum 10 ay keçəndən sonra ev dustaq, 4 nəfəri oğluma qoşub yenidən həbs elədilər onları. Necə olur ki, zərər çəkmişlə ödəniş cinayət işini əlavə 4 nəfəri qoşandan sonra mən evi satıb ödəmişəm. Bu 4 nəfəri bu işdə niyə təzdən bunlara cəlb edirlər? Burada görsənir ki, bu iş sifarişlidir. Mənim oğlumu sifarişlə həbs ediblər. Rafiq Bədalov adlı şəxs. Mən ziyanı ödəmişəm. 4 nəfər həbs olunandan sonra olunmamışdan qabaq mən ziyanı ödəmişəm. Oğlum tək 4 ay həbs alıb, 8 ay Bakı istintaq tərsanasında qalıb, ondan sonra 10 ay ev dustaqlığında qalıb, onu biləndən sonra Rafiq Bədalov 4 nəfəri həbs elətdirdi, onun işini ağırlaşdırmaqdan görə. O mənə demişdi ki, mənim yuxarılarda adamlarım var, sən mənə işlə elə bilməzsən, bu qərəzlik elədi. Sonra ondan sonra Bakı Apellyasiya Məhkəməsi istintaqın
Qondarma ittihamlarına dond qindirərək oğlumla həbs olunmuş digər məhkum olan şəxsə xəstəlik olmağı, zərər çəkmişliklə barışığı, ilk məhkumluğu əsas götürüb, ona 62-ci maddəni təqdim edib 10 il işinlə 5 il çıxdı. Xəstəliyə qalanda mənim oğlumun xəstəliyi, bir neçə oğlum ağır xəstəliklərdən əziyyət çəkir. İlk məhkumluq mənim oğlumda. Yüngülləşdirici hal mən evimi satıb ziyanı ödəməyə görə, mən yüngülləşdirici hal bizdə. Niyə mənim oğlumun işindən 5 il çıxılmır? Onun dostu olub, atabaqda işləyib bu oğlan. Oğluma deyib ki, sən mənə klient gətir, qeyri-rəsmi bunlar bankdan pul çıxartıblar, şapka bölüblər. Bu şəxsləri gətirməyinə görə bu oğluma 200-300 manat pul verib. Rafiq Bədalov da bundan xəbər tutub, deyib sən, bu işi diyandır. Yoxsa mən küllü miqdarda banka pul vermişəm, bu oğlanı işdən çıxartarlar. Mənim günahım, oğlumun günahı o olub ki, o ona qulaq asmayıb. O işini davam elətdirib, bu da qorxutmaq məqsədi ilə mənim oğlumu sabahın polis idarəsində rəis mavini Orxan Axudzadə, onun dostudur, onun əli ilə, bir də dostunun əli ilə oğlumu oyuna gətiriblər ki, onu qorxutmaq məqsədi ilə, dedi, bunu saxlayaq bir həftə, 10 gün həbs elətdirək ki, bu uşaqdan əl çəksin oğlandan, oğulluğundan. O həbs eləyən, bu həbs eləyən həbs elədilər, orada onu döyürlər, ağbəraqlara qol çəkdirirlər ki, 58 min hədə qorxu ilə pul tələb eləmsə. Harada döyülüb o? Sabahil polis idarəsində. Döyülüb, vəhşicəsində döyülüb, qol çəkdirilib 58 min. Mən də, mənimlə də görüşdü atası ilə, məni qorxuzdu ki, sənin oğlun bu pulu sən ödəməlisən, yoxsa mən sənin oğlumu öldürtdürərəm türmədə. O türmədən çıxmayacaq. Mən də mecbur olub qorxumla evimi satıb ona ödədim. Bu uydurulmuş ziyanı mən ödəmişəm. Tüm dövlət qurumlarına ərizələr də vermişəm. 4 ildən çoxdur mən qapı qalmayan döymüşəm. O qapı qalmayıb ki, mən döymüşəm. Bu yaxınlarda da Ədliyyə Nazirliyinə, ərizə ilə də müraciət eləmişəm. Danışmışam da, Aynur xanım Sabitova məni qəbul elədi. Mənə dedi ki, biz qarışa bilmərik, amma mən sənə vəkil verə bilərəm. Oğlumun yanına vəkil göndərə bilərəm. Mənim bundan qabaq 2 vəkil olub da oğlumun içində. Onlar nə ediblər ki? Mən etiraz eləmirəm. Qoy vəkil olsun. Amma mən istəyirəm ki, bu bayaq göstərdiyim 14 şura üzvlərindən, məhkəmə hüquq şurasının üzvlərindən ya da cənab Fikrət Məmmədov mənə söz versinlər ki, mənim oğlumun işində kömək eləyəcəklər. Necə o şəxsdən 60 günü tədbir eləyib 5 il, 10 ilindən 5 il çıxdılar, mənim də oğlumun işindən çıxılmalıdır. 12 il cəza alıb, ciddi rejimli cəza alıb. Mən bilmirəm, bu hakimlər hansı faktlara baxırlar, bu cəzanı yazırlar. Birinci məhkumluq, 2 dənə barışıq ərizəsi var mənim əlimdə. Şikayət tələb yox. Uydurulmuş ziyan ödənilib. Bir çox ağır xəstəliklər. Bəs bunlar faktör nədir? Mən səslənirəm, burada adları yazılan bütün məhkəmə hüququ şurasına, mən onların iş yerlərinə bir-bir gedəcəyəm, müraciət edəcəm, onların qabullarında olacağım, sizin köməyinizlə. Mən istəyirəm ki, bundan sonra mətbuat konferansı keçirdim, sizdən xahiş edirəm, gəlib mənim orada çəkəsiz, işıqlandırasınız. Mən istəyirəm ki, haqq ədalət yerini tapsın.